Qubadlıda hərbiçi yoldaşı Elxan Əvəzli tərəfindən qətlə yetirilən 22 yaşlı gizir Rafael İbrahimovun anası Zeynəb xanım oğlu haqqında bunları deyib. Yeni Avaz.com xəbər verir ki, Zeynəb İbrahimova oğlunun 2 ildir xidmətdə olduğunu açıqlayıb. Son danışığı bayram günü oldu. Deyirdi ki, hər şey yaxşıdır, özüm də yaxşıyam. Hərbi xidməti dövründə nümunəvi əsker olduğu üçün fəxri fərmanla təltif edilmişdi. 44 günlük vətən müharibəsində də iştirak etmişdi. Laçın rayonunun Güləbirt kəndində xidmətdə idi. Hərbi xidməti başa vurduqdan sonra orduda qalıb xidmətini davam etdirirdi. Oğlum evin, hətta nəslin tək oğul övladı idi. Balam gənc idi, çoxlu arzuları vardı, deyə Zeynəb xanım açıqlama verib.